Onlar öz zamanlarının ən güclü hökmdarları idilər. Sağ ikən olduğu qədər öləndən sonra da diqqət mərkəzində olmağı bacarmışdılar. Bəzilərinin məzarı labirint piramidalar içərisində, bəzilərinki çətin tapılsın deyə çox ciddi cəhdlə gizlədilmiş, bəzilərinki isə ümumiyyətlə tapılmamışdır. Zamanında insanlar bu hökmdarlara fövqəlbəşər bir varlıq kimi baxırdılar. Bunun nəticəsidir ki, hətta məzarlarına belə yaxın durmağa çəkinir, lənətli olduğunu deyirdilər. Bəli, bu lənətə müasir tarixdə də inanan xeyli insan var. Məsələn, Yosif Stalin. Əmir Teymur Türk dünyasının ən böyük fatihlərindən biridir. O, 1336-cı ildə indiki Özbəkistanın Qaşqadəriya vilayətində hərbiçi ailəsindən anadan olub. Cavan ikən döyüşlərin birində sağ ayağı və çiynindən yaralanan Teymur şikəst qalıb və tarixdə daha çox Teymur Ləng, Topal Teymur və ya Tamerlan adı ilə yadda qalıb. Paytaxtı Səmərqənd olan Teymurilər dövlətinin banisidir. Qızıl Orda dövlətini darmadağın edib, İran, Qafqaz, Hindistan, Kiçik Asiya və digər dövlətlərə istilası səfərlər edib. Bu səfərlər adətən bir çox şəhərlərin dağıdılması və Teymurilər dövlətinin sərhədinin genişlənməsi ilə nəticələnib. Əmir Teymur 1405-ci ildə Çinə hərbi səfəri zamanı müəmmalı surətdə dünyasını dəyişib. Paytaxt Səmərqənddə dəfn edilib. İllər qərinələr də əsrləri qovaraq gəlib çıxırıq 20-ci əsrin ortalarına. Sovet hakimiyyət tərəfindən Teymur Ləngin məzarının açılması əmri verilir. Ruslar Əmir Teymurun məzarını açmağa gəliblər. Əgər Dəmir Axsağın məzarı açılsa, başımıza böyük fəlakətlər gələcək. 1941-ci il iyun ayında Səmərqəndin küçə və bazarlarında bu sözlər ildırım kimi yayılmışdı. İnsanlar məşhur Sovet akademiki Taş Muhammed Karıniyazov və arxeoloq Mixail Gerasimovun rəhbərliyi altında bir heyətin Əmir Teymurun özünün və onun yaxınlarının qəbri olan Quru Əmir məqbərəsində qazıntılara başladıqlarını eşitmişdilər. Şəhər əhalisi, xüsusilə də ruhanilər əmin idilər ki, Əmir Teymurun qəbrinin açılması böyük fəlakətlərə səbəb olacaq. 1941-ci il iyunun 1-də birinci məzarın açılması prosesi başlayır. Sovet tarixçisi Mixail Gerasimovun fikrincə, bu məzar Əmir Teymurun oğlu Şahruxun məzarı idi. Məzarın açılması zamanı Sovet tarixçisi Aleksandr Semyonov mərmər məzarın üzərində həkk edilmiş və qədim ərəb dilində yazıları görür. Mərmərin üzərində Teymurun 16 adı və Quran-ı Kərimdən bir ayə var idi. Mətn bu sözlərlə bitirdi. Hər birimiz ölümə məhkumuq və bu dünyadan köçəcəyik. Bizdən əvvəl də böyük insanlar olub və bizdən sonra da olacaqlar. Özünü digərlərindən üstün sayan və əcdadlarının ruhunu ləkələyənləri dəhşətli bəla gözləyir. Alimlərə qədim hökmdarların məzarlarının açılacağı təqdirdə onların lənətlənəcəyi barədə məlumat verilmişdi. Lakin buna baxmayaraq qazıntılar davam edirdi. Çünki onlar buna məcbur idilər. İşin dayandırılması Stalinin qəzəbinə tuş gəlmə demək idi. Əmir Teymurun məzarı olduğu zənn edib Quru Əmirdə 2 qəbri qazmışdılar. Bu məzarlar Əmir Teymurun oğlu Şahrux Mirzə və nəvəsi Uluq bəyin məzarları idi. Bu müddət ərzində heç bir qeyri-adi hadisə baş vermədi. Bundan arxayın olan alimlər qazıntılara davam etdilər. Nəhayət 21 iyunda Əmir Teymurun olduğu hesab etdikləri 3-cü qəbri qazmağa başladılar. Qazıntılara başlamazdan əvvəl iş prosesində axsamalar başladı. Məzar daşlarını qaldıran qurğu sıradan çıxdı. Bu səbəbdən məzarın mərmərlərini əlləri ilə sökməyə başladılar. Mərmərləri sökdükdən sonra məzarın torpaqla dolu olduğunu görən arxeoloqların bəziləri Əmir Teymurun bu məzarda da olmadığını deyirlər. Birdən qəflətən türbədə olan insanları eyni anda qəribə bir həyəcan hissi bürüyür. Arxeoloqlar susqun halda baxışırlar və əsəblərini sakitləşdirdikdən sonra yenidən qəbri qazmağa davam edirlər. Tezliklə torpağın altında başqa bir mərmər piltə çıxdı. Piltəni çıxarmaq və kənara qoymaq yarım gün vaxt apardı. Piltənin altından ağızdan hazırlanmış tabutun qapağı göründü. Elə bu an mavzələydəki bütün işıqlar söndü. İçəridəki insanlar isə havasızlıqdan boğulmağa başladılar. Ekspedisiya üzvləri həmən çölə, nahar fasiləsinə çıxmaq barədə qərar qəbul etdilər. Günün ikinci yarısında da qazıntılar davam etdi. Gerasimov sarkofaqın içərisinə girərək tabutun qapağını çıxarmağa başladı. Tabut açıldıqdan sonra hündür və iri başı olan kişi skeleti üzə çıxdı. Alimlər ehtiyatla sümükləri yığmağa başladılar. Sol ayağın bud sümüyü sınıq olmasa da ciddi zədədən izlər qalmışdı. Bu sümüyü gördükdən sonra alimlər həqiqətən də Əmir Teymurun qəbrini tapdıqlarına əmin oldular. Artıq yoldaş Stalinin tapşırığı yerinə yetirilmişdi. Lakin onlar məsələnin nə qədər ciddi olduğunu hələ anlamırdılar. Növbəti gün Hitler Almaniyasının SSR-yə müharibə elan etmədən hücuma keçdiyi xəbəri yayıldı və beləcə Böyük Vətən müharibəsi başladı. Alimlər və arxeoloqlar qazıntı işlərini dayandırıb geri döndülər.
Gerasimov Əmir Teymurun sümüklərini özü ilə Moskvaya apardı. Bir müddət sonra Səmərqənddə baş verənlər və müharibənin başlamasının Əmir Teymurun qəbrinin açılması, lənət ilə bağlı ola biləcəyi haqqda Stalinə məlumat verilib. Çaşqın vəziyyətə düşən Stalinə onu qorxudan bu məlumatı çatdıran şəxs məşhur Sovet sərkərdəsi general Jukov olub. Bundan sonra Stalin Özbəkistan Sovet Kommunist Partiyasının birinci katibi Usman Yusupova tapşırıq verir ki, Əmir Teymurun sümükləri Quru Əmir məqbərəsinə geri qaytarılsın. Bu elə də tez alınan bir iş olmadı. Çünki Gerasimov hələ də laboratoriyada sümükləri ekspertiza edirdi. Nəhayət 1942-ci il noyabrın 15-də sümüklər qatar vasitəsilə Özbəkistana öz yerində basdırılmaq üçün göndərildi. Hətta Stalinin tapşırığı ilə sümüklər xüsusi mühafizə ilə aparılıb. Müharibə şəraiti ilə əlaqədar sümüklər bir aydan sonra Səmərqəndə çatdı. Əmir Teymurun sümükləri nəvəsi və oğlunun qalaqları ilə birlikdə 1942-ci il dekabrın 20-sində türbəyə geri gətirilib. Bu hadisə ilə bağlı 4 dildə Fars, Özbəkistan, Rus və İngilis dilində xüsusi protokol tərtib edilib. Sənədin bir sürətini germetik kapsula yerləşdirərək Teymurun qalaqlarının dəfn edildiyi tabuta qoyublar. Sümük qalaqları İslam qaydalarına uyğun olaraq yenidən çıxarıldıqları yerdə dəfn olunub. Bundan cəmsi 2 gün sonra Almaniyanın böyük bir qoşunu Stalingrad ətrafında mühasirəyə alınır, böyük bir hissəsi məhv edilib, müəyyən hissəsi isə əsir götürülür. Müharibə başa çatdıqdan sonra Stalin Əmir Teymurun məqbərəsinin bərpası üçün 1 milyon rubl pul ayırır. Həmin dövr üçün bu pula bir neçə texnika almaq olar və bütün ordunun bir aylıq ərzaq təchizatını təmin etmək olardı. Bəzi iddialara görə 1740-cı ildə Nadir Şah Əmir Teymura olan marağı və nifrəti üzündən onun məzarının paytaxta gətirilməsini tapşırır. Məzarın gətirilməsi üçün göndərdiyi əsgərlər qəbri gətirərkən məzar daşı ikiyə bölünmüşdür. Əmir Teymurun məzarının lənətli olduğundan xəbərdar olan Nadir Şah baş verənlərin xeyri əlamət olmadığını düşünərək fikrini dəyişdirib və dərhal sümükləri və məzar daşını geri göndərib. Hadisələr olduğu kimi danışdıq. Bəs bu nə dərəcədə gerçəkdir? Lənət həqiqətən var idimi? Teymurun məzarı açılmasaydı müharibə olmayacaqdımı? Əlbəttə olacaqdı. Rəssamın SSRİ ilə bağlı planları 30-cu illərdə, bəlkə də 20-ci illərdə artıq yazılmışdı. 41-ci ildə müharibə yalnız SSRİ ilə başladı. SSRİ-yə qədər Hitler artıq 2 il idi ki, işğalçı siyasətə başlamışdı. Müqavilə bağlanmağına baxmayaraq SSRİ ilə müharibə labüd idi. Çünki Hitler bütün dünyanı ələ keçirmək istəyirdi. O, Avropa ilə kifayətlənmək fikrində deyildi. Teymurun məzarının açılması ilə Almaniyanın Sovetlərə müharibə ilə etməsinin üst-üstə düşməsi tamamilə təsadüfdür. Amma etiraf edək ki, çox yaxşı fərziyyələr uydurula biləcək bir təsadüf olub. Bu tip təsadüflərlə bağlı bir köhnə videomuz var. Yuxarıda i işarəsini yerləşdirəcəm. Videodan sonra ona da baxa bilərsiniz. Oradakı hadisələrdə heç də bu hadisədən geri qalmırlar. Maraqla izləyəcəksiniz. Mövzu ilə bağlı sizin fikirləriniz nədir? Şərhlərdə qeyd etməyi unutmayın. Video ürəyinizcə oldusa bəyənib dostlarınızla bölüşməyi unutmayın. Büdcənizə zərər vermədən bizə coffee.al saytından maddi dəstəkdə ola bilərsiniz. Linki açıqlama qisminə yerləşdirəcəm. Necə deyərlər, cibinizə bərəkət. Sizinlə mən Arif Qərib idim. Bir sonraki videoda görüşmək ümidi ilə. Allah'a əmanət olun.